Salam dəyərli izləyicilər. Binədə Ay Marketlə üzbəyüz, indiki Kardeşlər Mebelindən üzbəyüz dəyərli izləyicilər. Özünə məxsus 2 sot yarımın içində şəxsi evlə tanış edirəm. Evimiz 3 otaqdan ibarətdir. Evimizin sağına, soluna keçməyə yeri var. Həyətinə də maşın daxil olur dəyərli izləyicilər. Geniş koridor var həddindən artıq. Qonaq otağıdır, dəyərli izləyicilər. Geniş qonaq otağı var. Bu bir yataq otağı. İkinci yataq otağı. Sanuzeri. Mətbəxlə tanış edim. Bu da mətbəxidir, dəyərli izləyicilər. Evimizin qiyməti 66 min manat deyilir. Reallıq olsa endirim olacaq.